الله أكبر الله أكبر. Allah. Allah adı, ibadətə layiq olan ilah mənasına dəlalət edən bir addır. Bütün yaratdıqları ona sevgi, təzim və mütili ilə ibadət edir. Ehtiyac və müsibət anında ona dönürlər. Əslində, bu ad Allahın bütün gözəl adlarının hamısını özündə ehtiva edir. Bu, özündə bütün adların və sifətlərin mənasını əhatə edən bir addır. Adların mənası, isnad olaraq Allah adına qayıdır. Allahdan başqa heç kim ibadəti haqq etmir. Ər-Rəhmən. Bu ad, Allahın rəhmətinin genişliyinə və bunun bütün məxluqatını əhatə etməsinə dəlalət edən bir addır. Bu ancaq Allaha xas olan bir addır ki, bu adın başqasına verilməsi icazəli deyil. Ər-Rəhim. Bu ad, Allahın qullarına geniş rəhmət sahibi olmasını bildirən bir addır. Möminlər, muhsinlər və rəhmlilər bu rəhmətə daha layiqdirlər. Ər-Rauf. Ər-Rauf şəfqəti kamil olandır. Bu şəfqət rəhmətin son dərəcəsidir. Kim Allahın qullarına qarşı şəfqətli olarsa, Allah da ona şəfqətli olar. Əl-Ğani. Yaratdıqlarından heç birinə ehtiyac duymayandır. Bu, Allahın bu sifətdə kamil olmasına görədir. Bütün məxluqat ona möhtacdır. Əl-Kərim. Bu ad, Allahın insanlara verdiyi xeyrin çoxluğuna, faydanın əzəmətinə və nemətin genişliyinə işarət edir. O kərimdir və kərim olmağı, İkram etməyi sevir. Əl-Əkram. O, ikram etməkdə və lütfdə bütün kərimlərdən ən fəzilətlisidir. Bu məsələdə onun heç bir tayı bərabəri yoxdur. Çünki bütün xeyirlər onun iki əlindədir. Bütün xeyirlərin hamısı pak və uca olan Allah tərəfindən və onun lütfündəndir. Əl-Vəhhəb. Lütf və ihsan olaraq, yaratdıqlarına qarşı bəxşi çox olandır. Əl-Cəvəd. Hər bir yaratdığına çoxluca əta və lütf edəndir. Əl-Vəsiə. Bu ad, onun əzəmətinin, elminin, rəhmətinin və digər kamil sifətlərinin genişliyinə işarət edir. Əl-Məlik. Göylərin və yerin və onların arasında olanların sahibidir. O, aləmlərdə olan hər şeyi öz istəyi və hikməti ilə idarə edəndir. Əl-Məlik. Bu ad, pak və uca olan Allahın mülkünün əzəmətinə dəlalət edir. Həmçinin, bu ad Məlik adından daha bəlağətli, geniş və güclü mənaya dəlalət edir. Əl-Quddus. Bütün allarda, bütün nöqsan və eyiblərdən uzaq olandır. Bu ona görədir ki, pak və uca olan Allah mütləq və kamillik sifətlərində təkdir. Əs-Sələm. O zatında, sifətlərində, adlarında və feillərində bütün nöqsan və eyiblərdən salamat olandır. Dünya və axirətdə olan bütün salamatlıq, pak və uca olan Allah tərəfindən və onun lütfündəndir. Əl-Mü'min. O, öz şahidliyi ilə peyğəmbərlərin və onların davamçılarının sadiq olmalarını təsdiqləyəndir. Bunu onların doğruluğu üçün qoyduğu dəlillər vasitəsilə edir. O, dünya və axirətdə olan bütün əmin-amanlığı bəxş edəndir. O, həmçinin iman gətirmiş qullarını zülm etmək, əzab vermək, qiyamət gününün qorxusu kimi məsələlərdən də əmin edəndir.
El-Muheymin. O, hər şeyi öz idarəsi altına alan, onları qoruyan, onlara şahid olan və onları hər tərəfdən əhatə edəndir. El-Aziz. O, qüvvət sahibi, heç vaxt məğlub olmayıb, daim qalib olandır. O, cəlalı və şəni uca olandır. Hər bir zəlillikdən uzaqdır. Əziz, pak və uca olan Allaha olan itayətinin miqdarında qula izzət və ucalıq nəsib olur. El-Cəbbər. O, hər kəsdə və hər şeydə öz istəyini icbari olaraq və öz qəhri altına almaqla həyata keçirən əzəmətli Allahdır. O, istədiyidə yoxsula zənginliyi, xəstəyə sağlamlığı, möhtaca öz ətasını və çətinlikdə olana isə çətinlikdən çıxmasını vacib edir. El-Kəbir. O, zatı, sifətləri və feilləri ilə əzəmətli olandır. Ondan böyük və əzəmətli heç bir şey yoxdur. Əksinə, ondan başqa hər bir şey Allahın cah-cəlalının yanında çox kiçikdir. El-Mütəkəbbir. O, əzəmətlidir və hər bir pisliyi və nöqsandan əzəməti ilə uzaq olandır. O, həmçinin qullarına zülm etməkdən uzaq olandır. Yaratdıqlarından üsyankar qullarını öz qəhri altına alandır. O, böyüklüyü, ucalığı ilə vəsf olunandır. Kim onunla bu məsələdə qarşı-qarşıya gələrsə, onu məhv edər və onu əzaba düçar edər. El-Mütəali. Hər bir şey onun ucalığının qarşısında zəlildir. Ondan üstə heç bir şey yoxdur. Əksinə, hər bir şey onun qəhrinin və səltənətinin altındadır. Ər-Rabb. O, öz yaratdıqlarını neymətləri ilə bəsləyib tərbiyə edəndir. Onları bir haldan digər hala salmaqla inşa edəndir. O, öz dostlarının, qullarının qəlblərini islah edəcək şeylərlə tərbiyə edəndir. O, yaradan, hökmdar və uca məqamı olandır. Əl-Azim. O, zatında, ad və sifətlərində mütləq əzəmət sahibi olandır. Ona görə də yaratdıqlarına, onu əzəmətli və uca tutmaq, əmr və qadağalarını gözlərində böyük görmək vacib olunmuşdu. Əl-Muqtədir. Bu ad, uca Allahın qüdrətinin əzəmətli olmasına ən geniş və ən güclü məna ilə işarət edən bir addır. Əl-Qadir. Qadir olan mənasındadır. Lakin bu ad, Allahın tərifi üçün daha geniş və bəlağətli mənasını əhatə edir. Əl-Qadir. O, hər bir şeyə qadir olandır. Səmada və yerdə heç bir şeyin ona qüdrəti çatmaz. İstədiyi heç bir mətləb ondan vaz keçə bilməz. Çünki o, hər şeyi təqdir edəndir. Əl-Xalləq. Bu ad, pak və uca olan Allahın yaratdıqlarının çoxluğuna və çox yaratmasına dəlalət edir. Pak və uca olan Allah bu əzəmətli vəsfi üzrə daim yaratmışdır və yaratmaqda da davam edir. Əl-Xaliq. Əvvəllər bənzəri görünməmiş tərzdə yaratdıqlarının hamısını yoxdan yaradandır. Əl-Bəri. Məxluqatı təqdir etdiyi üzrə mövcud edən və yoxdan var edəndir. Əl-Musavvir. Hikmətinin, elminin və rəhmətinin tələb etdiyi kimi, yaratdıqlarını istədiyi surətdə yaradandır. Əl-Əvvəl. Ondan qabaq heç nə olmamışdı. Hətta bütün yaratdıqları, o, yaratdıqdan sonra üzə çıxmışdı. Pak və uca olan Allaha gəlincə, onun mövcudluğunun başlanğıcı yoxdur. O, əvvəldir. Əl-Əxir. Ondan sonra heç bir şey yoxdur. O, daim qalandı. Yer üzərində olan hər bir şey bitəcəkdi. Sonra pak və uca olan Allaha qayıdacaqdı. Uca Allahın mövcudluğunun sonu yoxdur.
Ez-Zahir. O, hər bir şeydən üstə olandı və ondan üstə heç bir şey yoxdu. O, hər bir şeyi öz idarəsi altına almış və hər bir şeyi əhatə etmişdi.